Amma mən bugün bir mövzu ilə bağlı monoloq hazırlamışam, çıxış hazırlamışam. Mən demək istəyirəm ki, siz üzdə, gözdə, səhnədə olan insanlarsınız. Siz maksimum etibar eləməyi bacarmalısınız. Yanınızda etibarlı insanlar olmalıdır. Və bel bağlaya biləcəyiniz insanlar həyatda mütləq həm də yanınızda olmalıdır. Bəli. Və bununla bağlı mənim bir çıxışım var. İstəyirəm ki, o çıxışımı eləyim. Buyurun. Buyurun. Bu sənətə bağlanmaq deyə bir şey var. Əsl sənəti sevənlər sənətə bağlı insanlardır. Yəni, bağ çox vacib məsələdir. Ailəyə bağlı olan var, işə bağlı var, həyata bağlı olan var, insana bağlı olan var, pula bağlı olan var. Bir də var bağlı adam. Yəni, o qədər bağlıdır ki, onu açmaq olmur, kəşf etmək olmur, ona əmin olmaq olmur. Sabah harada, hansı adımı atacağından xəbərdar olmaq olmur, üstünə plan qurmaq olmur. Səmimi, paxıl, kinli, özündən deyən, ürək açıq, əl açıq, göz açıq, əsas yaxşı pis olması deyil. Əsas vacib məqsəd onun bəlli olmasıdır, mövqedir. Tipini, xarakterini bildiyin insanın təxminən harada nə edəcəyini bilirsən. Amma tanımamaq ən dəhşətli bir şeydir. Ona tam bel bağlamaq olmur, onunla gülüb ağlamaq olmur. Əlini sıxıb hər hansı bir məsələni dağlamaq olmur. Əmin olub nəyisə nağdlamaq olmur. Aldana bilərsən, yanıla bilərsən, pis çıxa bilərsən, pis ola bilərsən, saralıb sola bilərsən, peşman ola bilərsən, həyatdan küsə bilərsən, hətta həyatdan köçə bilərsən. Dəyər vermək, hörmət etmək, diqqət qayğı göstərmək, sonunda heyfslənmək. Bu çox ağırdır. İnsanı ruhdan salır, kökdən salır. İnam azalır, qan qaralır və izi qalır. Adam var ki, gedəndə heç olmasa izi tozu qalır. Adamda var ki, heç izi tozu da qalmır, xətri də qalmır, ətri də qalmır, yalnız sətri qalır. Dediyi sözün sətri. Çünki bu dünyada ən ağır şey sözdür və ən ağırı da söz götürməkdir. Onu götürdünsə, ondan yüngülü yoxdur. Söz adamı daha da qaldırır. Quyuya da salır. Söz adamı odda da yandırır, suya da salır. Söz adamı yayda, qarda yağdırır, yağışa da salır. Söz adamın ruhunu da oxşuyur, hərdən ələ də salır. Söz adamı eşqə salıb yara da qovuşdurur, ürəyində silinməz yara da salır. Söz adamı özünə qapandırır, hərdən dilə də salır. Söz adamı. Söz adamı başqadır. Söz adamının ruhu da sözdür, özü də sözdür, sözü də sözdür. Amma baxır, hara qədər dözdür. Bir də gördün ki, hər şeyi çözdü. Qəm dəryasında üzdü, düşünüb dodağını büzdü, altdan-altdan süzdü və qərarında düzdü. Və üzünü çevirdi, getdi. O bu dəqiqə 4 fəsil yaşayır. Əlləri bumbuzdur, gözləri saralıb, üzündə çiçək açıb, ürəyi közdür.